İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin Bir Pəncərə İxraca Dəstək Mərkəzində İqtisadiyyat Nazirliyi tərəfindən malın mənşi ölkəsini təsdiq edən mənşi sertifikatının verilməsi və həmçinin Avropa İttifaqı ölkələrinə ixrac olunan yeyinti məhsullarını onların keyfiyyəti və təhlükəsizliyini təsdiq edən keyfiyyət sertifikatının verilməsi nəzərdə tutulub. Sahibkar ilk növbədə Bir Pəncərə İxraca Dəstək Mərkəzinə müraciət etdikdə, müəyyən edilmiş sənədləri özündən gətirdikdə və bu sənədlər birbaşa ekspertizə yönləndirilir və bundan sonra sertifikatın verilməsi üçün müvafiq qərar qəbul edir. Sahibkar Bir Pəncərə İxraca Dəstək Mərkəzinə müraciət etməklə faiz bir pəncərədən ixrac üçün lazım olan bütün sənədləri daha tez, daha səmərəli və daha effektiv əldə edə bilər.